Naxçıvan Muxtar Respublikası Rabitə ve Yeni Texnologiyalar Nazirliyində 2020-ci ilin birinci yarım ilinin yekunları ve karşıda duran vəzifələrlə bağlı keçirilən iclasdan məruzə edən Nazir Vüsal Seydimaliyev bildirib ki, stasionar telefon şəbəkəsinin tamamilə yeni nəsil telekommunikasiya sisteminə keçirilməsi başa çatdırılıb. Habelə Naxtel mobil rabitə şəbəkəsinin abunəçi tutumunun artırılması üçün yeni baza stansiyalarına istifadəyə verilməsi istiqamətində işlər davam etdirilib. Ordubad rayonunun Bənək kəndində yeni rabitə evi istifadəyə verilib. Zulfa rayonunda 568 nömrə tutumlu yeni nəsil avtomat telefon stansiyası qurulub. İstifadəyə verilən yeni nəsil telekommunikasiya sistemi və rabitə evində rayon rabitə idarəsi, internet və yeni texnologiyaların tədrisi mərkəzinin Zulfa rayon filialı, Naxtel müştəri xidmətləri, Naxçıvan Poçt Publik Hüquqi Şəxsinin Zulfa rayon filialının fəaliyyəti üçün zəruri şərait yaradılıb. Kəncərli rayonunda rabitə evinin tikintisi davam etdirilib. Naxçıvan şəhərində 656 nömrə tutumlu, Şəhri rayonunun yeni istifadəyə verilən Muğancıq Mehram kənd rabitə evində 192 nömrə tutumlu, Məmməd Sabir kəndində isə 256 nömrə tutumlu yeni nəsil avtomat telefon stansiyası qurulub. İlin birinci yarısında Muxtar Respublika üzrə mövcud avtomat telefon stansiyalarının nömrə tutumları artırılıb, ümumilikdə 1294 yeni telefon nömrəsi abunentlərin istifadəsinə verilib. Bildirilib ki, Naxçıvan Muxtar Respublikasında yeni təşkil olunan taksi xidməti üçün proqram təminatı yazılıb, 3 rəqəmli 288 perifix ayrılıb və mərkəzi serverə qoşulub. Naxçıvan Muxtar Respublikasının ərazisində fiber optik kabel şəbəkəsinin genişləndirilməsi işinin davam etdirilməsi məqsədilə evədək optika layihəsi çərçivəsində 15 mənzilə fiber optik xətt çəkilib, zəruri avadanlıqlar quraşdırılıb. Bir sıra qurumlara, yaşayış binalarına, kənd mərkəzlərinə fiber optik xətt çəkilişi həyata keçirilib. Qeyd olunub ki, 2020-ci ilin birinci yarısında 5876 abunent internetlə təmin olunub. Diqqətə çatdırılıb ki, Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Nazirliyinin kollektivi işini 2020-ci il iyulun 21-də 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 3-cü sessiyasında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Talıbov tərəfindən qarşıya qoyulan tapşırıqların icrasına yönəldəcək. Belə ki, rabitə sahəsində yeni texnologiyaları tətbiq etməklə rabitə və internet xidmətlərinin keyfiyyətinin yüksəldilməsinə, maddi texniki bazanın gücləndirilməsinə, ixtisaslı kadr hazırlığının davam etdirilməsinə, işə tələbkarlığının artırılmasına, nizam-intizama yüksək səviyyədə əməl olunmasına və Muxtar Respublikada əhalinin keyfiyyətli rabitə və internet xidmətləri ilə təmin olunmasına çalışacaqdır. Sonra mərzə ətrafında aidiyyatı qurumların məsul şəxslərinin çıxışları dinlənilib, kollegiyanın qərar layihəsi təsdiq olunub. Məhəmməd Fərəcov, Əli İbrahimbəyli, Azər Həsənov, xəbərlər.